Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Logosla danışır psixoloq da hər birinizi salamlayırıq. Proqramımızı Logos Psixoloji və Nitq İnkişaf Mərkəzi təqdim edir. Proqramımızın sponsoru isə Aminostil dərman preparatıdır. Biz Aminostili təklif edirik. Amin turşuları ilə zəngin, damcı formalı Aminostil ilə uşaqlarınız sürətlə inkişaf edəcək, rahat qidalanacaqlar. Heç bir zərər olmayan bu məhlul immun sistemini gücləndirir və körpələrinizi müxtəlif xəstəliklərdən qoruyur. Uşaqlarda əqli və fiziki inkişafın, boyun uzanmasına və nitqin yaxşılaşmasına təsir göstərir. Aminostil yalnız uşaqlar yox, böyüklər də qəbul edə bilər. Aminostil sağlam inkişafın sağlam təməli. Məhlulu apteklərdən reseptsiz əldə edə bilərsiniz. Bir daha hər birinizi salamlayırıq, hörmətli tamaşaçılar və bizim daimi tamaşaçılarımız yəqin ki, daha çox valideynlərdir. Çünki bilirsiniz, Logosla danışır psixoloq da biz sizə uşaqlarınızın, eləcə də özünüzün həm psixoloji sağlamlığı, həm nitqi ilə bağlı, problemləri ilə bağlı məlumatlar çatdırırıq. Daha çox da biz müşahidə edirik ki, nitqlə bağlı daha çox müraciətlər olur, istər Logos olsun, istər elə proqramımıza. Baxırıq ki, fərqli mövzu qoyuruq, amma nitqlə bağlı daha çox yazırsınız. O da ondan irəli gəlir ki, demək ki, uşaqlarda və hətta böyüklərdə də nit qüsurları var, çoxdur, getdikcə də artır. Bunun artmasının səbəbi nədir? Təbii ki, birazdan biz mütəxəssisimizdən bu sualın cavabını da öyrənməyə çalışacaq. Amma bugün qərara gəldik ki, biz müxtəlif nit qüsurlarından danışaq. Yəni, sırf olaraq hər hansısa bir nit qüsurundan danışmayaq. Bunu da niyə belə etdik? İstədik sizə, əziz tamaşaçılar, bir şans verək. Belə deyək də, açıq qapı günü deyirlər ki, siz zəng edin, yazın. Bugün sizin suallarınızı daha çox cavablandırmağa çalışacaq. Amma təbii ki, ona kimi mənim mütəxəssisə suallarım olacaq. Mən qonağımızı təqdim edim. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin gəncilik filialının defektoloq logopedi Ülviyyə Qurbanova studiyamızdadır. Və bilirsiniz ki, Ülviyyə xanım dəfələrdən studiyamızda olub, mən sizi salamlayıram. Çox peşəkar mütəxəssisdir. Uzun illərdir bu işlə məşğuldur. Uzun illərdir ki, o uşaqlarla məşğul və müxtəlif nitq qüsurları ilə bağlı təcrübəsi var. Yaxşı bir fürsətdir. Əslində, Ülviyyə xanım Logosun gənclik filialında çalışır. Ona görə uzaqda deyil. Problem varsa təbii ki, müraciət edə bilərsiniz. Amma Ülviyyə xanım, bilirsiniz də, indi ev xanımları və ya iş xanımları olsun, vaxt edə bilmirlər. O da düzdür bir bəhanədir. Amma uşaqlarını gətirə bilmirlər. Bu günləri buradan kömək edərik. Ümumiyyətlə, nitq qüsurunun, bu yenə deyirəm, müxtəlif nitq qüsurlarından danışacaq. Nəyə görə belə çoxdur son zamanlar, yayğın şəkildədir? Mən ümumiyyətlə belə bir başlanğıc eləmək istəyirəm. Hər dəfə də bunu verilişlərdə vurğuluyuruq. Nitq müəyyən inkişaf mərhələləri keçərək formalaşır. Yəni, birdən-birə mövcud olmur. Uşaq inkişaf etdikcə, nitq də inkişaf edir, formalaşır. Nitqin normal halda formalaşma devri 5 yaşına kimi olan bir devrə əhatə edir. Valideynlər ən əvvəl maariflənməlidirlər və bilməlidirlər ki, dünyaya uşaq gəlibsə, bu uşaq inkişaf edir. Normal inkişaf etməsi üçün o inkişaf mərhələlərini düzgün keçməlidir. Həmişə belə olmur. Həmişə ideal bir nəticəni əldə edə bilmirik. Onun üçün də daima diqqətli olmalıyıq ki, hansı inkişaf mərhələsində uşağımız nə vəziyyətdədir. Yəni, nitqin inkişaf mərhələlərdə uşağın yaşına uyğun olaraq mərhələlərə bölünür. Bunu hər dəfə verilişdə də mütəxəssislər qeyd edirlər. Deməli, nitq inkişaf etdikcə, uşağın nitqi də deməli daha da fəallaşmalı, aktiv və passiv lüğət ehtiyatı artmalıdır. O 5 yaşında artıq uşaq öz fikrini ifadə etməlidir, şeirlər, nağıllar danışmalıdır, istərlər mürəkkəb cümlələri qurmalıdır. Orada deməli qrammatik hallar müsbət həllini tapmalıdır, yəni onlar şəkilçilərdən düzgün istifadə etməlidir. Cümlə qurarkən orada etdiyi səhvlər çox cüzi olmalıdır. Səs tələffüz səhvləri ola bilər. O da 1-2 səsdə fizioloji olaraq onlar ötüb keçə bilər. Əksər hallarda isə belə olmur. Hal-hazırda nitq problemləri daha geniş yayılmaqdadır. Mən deyərdim ki, bunlar səbəblər müxtəlifdir. İndi biz səbəbləri açıqlayacaq. Sadəcə olaraq mən indi nitq qüsurlarının baxımından biraz aydınlıq gətirməliyəm. Ülviyyə xanım, bu da haqda danışaq düzdür. Mən dedim ki, tamaşaçılar zəng etsinlər. Amma nömrələri xatırlatmadım. 012-404-3110 canlı bağlantı nömrəmizdir. 053-25-46-48. Hörmətli tamaşaçılar, gözlə
eləməyin. Mən düzdür, indi Ülvə xanımla söhbət edəcəm, sizə məlumatlar çatacaq. Amma zəng edin, yazın, çünki çalışacaq ki, yarım saat ərzində sizin suallarınızı cavablandıraq. Nə problem var, nitqində uşağın nə problem varsa yazın, Ülvə xanım cavablandıracaq. Ülvə xanım, bəli, gəlin görək, nə kimi nitq qüsurları var? Deməli, bunlar, ümumiyyətlə, nitq qüsurları üç istiqamətdə xarakteriz olunur. Burada nitqin məna tərəfi, tələffüz tərəfi və ritmi və timbri timbrinə əsasən xarakteriz olunur. İndi gəlin biz də bunlara əsasən uşaqların nitqində olan problemləri biraz aydınlaşdıraq. Deməli, ən əvvəl toxunmaq istəyirəm məna tərəfinə. Yəni, əgər uşağın nitqin məna tərəfi pozulmuş olarsa, burada nələr ortaya çıxa bilər? Hal-hazırda ən çox rastlaşdığımız nədir? Nitqin ləngiməsi, yəni nitqin olmaması erkən yaş dövrlərində artıq bildiyimiz kimi bir yaşından sonra uşaqlar danışmağa başlamalıdırlar, qısa cümlələrdən, sadə cümlələrdən istifadə eləməlidirlər. Hal-hazırda isə rastlaşdığımız ən çox problemlərdən biri nitqin ləngiməsidir, yəni nitqin olmamasıdır. Əgər varsa da çox az bir sözlərdən, 1-2-3 ümumiləşmiş bir sözlərdən istifadə edərək uşaq öz fikrini izah etməyə çalışır və yaxud jest və mimikalardan istifadə edərək, əşyaları göstərərək öz fikirlərini ifadə etməyə çalışır. Bu düzgün deyil yəni. Xeyr, əslə. Yəni bu bizim rastlaşdığımız problemlərdən bir neçəsidir. Bu halla biz nitqin ləngiməsi zamanında rastlaşırıq. Yəni sonra isə əgər uşağın nitqi varsa da belə o normal inkişafa uyğun deyil. Yəni burada lüğət ehtiyatı çox zəifdir. Bildiyimiz kimi uşağın pasiv lüğət ehtiyatı aktiv lüğət ehtiyatına nisbətən daha çox olmalıdır. Yəni nə deməkdir bu? Uşaq bildiyi sözlər daha işlətdiyindən daha çox olmalıdır. Əksər halda isə bu belə deyil. Və yaxud uşaqlar cümlə qura bilmirlər, fikirlərini izah edə bilmirlər. Fikirlərini izah etdisə deməli konkret adlardan istifadə edirlər. Bunlar ən çox hansı hallarda olur? Məsələn, ismin adlı halından istifadə edərək əşyaların qısa konkret olaraq adlarını bildirirlər və yaxud feillərdən əşyanın istiqamətlənərək ünvanlanırlar, deməli məsdər formasından feillərdən istifadə edirlər. Yəni burada şəkilçilərdən istifadə etmirlər. Bu özü də bir nöqsandır, bu özü də bir qüsurdur. Sonra isə uşaq artıq qalxdıqca ya 3, 4, 5 yaşına qalxdıqca isə onun nitqi inkişaf etmək əvəzinə əksinə geri gedir. Yəni bir qüsur ikincili bir qüsuru ortaya gətirir. Yəni nitq əgər yoxdursa, burada zamanla əqli geriliyə qədər gətirib çıxartma halları ortaya çıxar. Yəni, nitqin olmaması ikincili xarakterli qüsurların yaranmasına səbəb olur. Sonra isə uşağın sonrakı inkişaf dövründə onun bütün psixi proseslərinə, yaddaşına, diqqətinə, təfəkkürünün inkişafına mənfi təsirini göstərir ki, artıq uşağın intellektual səviyyəsi aşağıda qalır. Baxaq görək, nitq deməli nə qədər uşağın inkişafına mənfi, nitqin olmaması uşağın inkişafına nə qədər mənfi təsirini göstərir. Bu, nitqin məna tərəfinin pozulmuş halları hesab olunur ki, nitqin ləngiməsi, nitqin ümumi inkişafdan geri qalması, alaliya kimi, afaziya kimi, nitq qüsurları bu, nitqin məna tərəfinin pozulmasıdır ki, burada nitqin olmamasından söhbət gedir. Bunun isə səbəbləri müxtəlifdir, biz sonra bu səbəbləri açıqlayacaq. İkinci, deməli, istiqamətimiz isə nitqin tələffüz tərəfinin pozulması istiqamətində olacaqdır. Burada da ayrı-ayrı səs tələffüzlərinin pozulması ki, bunların da səbəbləri müxtəlif ola bilər. Üçüncülü istiqamət isə, deməli, nitqin ritminin və tembrinin pozulması hallarıdır ki, burada da ən çox nitqin surəti və nin azalması və ya artması halları ortaya çıxır. Yəni, tələffüz tərəfindən fərqli olaraq nitqin ritminin, tempinin pozulmasında burada nitq var. Sadəcə olaraq ya çox sürətlidir nitq, ya isə çox zəifdir. Və yaxud da bu hallarda biz kəkələmələrə qədər rast gəlirik. Yəni, bu isə normal olmayan bir haldır. Yəni, ən çox sürətli nitqlər, deməli, hiperaktiv uşaqlarda özünü göstərir. Və bir də bildiyimiz kimi nitq təqlid əsasında formalaşır. Yəni, uşağı əhatə edən evdəkilərin, yaşlıların, ata-ananın nitqi hansı səpkidədirsə, onlarda olan qüsurlar təqlid əsasında normal uşaqların nitqində öz əksinə tapır. Bəli. Bəli, elə Ülvə xanım, bu gəlin bu məqamda dayanaq, biraz daha açıqlayaq. Elə siz çıxışınızın əvvəlində də qeyd etdiniz ki, uşağın nitqinin ləngiməsi, mümkün qüsurlu olması əslində ilk elə o aylarından valideynlərdən də qaynaqlana bilir. Bəli, diqqətində olmalıdır. Aha, bəli. Necə etməlidir? Səbəb belə yəni, çox primitiv izah edək də. Məsələn, yəni, uşaq doğuldu. Valideyni gənc ola bilərlər, ana ata da gənc ola bilər. O uşaqla hətta baxmayaraq ki, çox körpədir. Söhbət etmək, onu dinləndirmək lazımdır. Hal-hazırda bizim iş prosesimizdə, öz işimiz prosesində
rastlaşdığımız problemlərin əksəriyyəti uşaqların diqqətdən kənarda qalmalıdır. Aha. Yəni, biz normal inkişaf edən uşaqlardan danışırıq. Əgər uşaqlarda hər hansı bir orqanik problem varsa, bu başqa məsələ. Amma əgər, deməli, heç bir orqanik problem yoxdursa, uşaqlar tam normaldırsa, doğulubsa, sadəcə nerv yoxdursa, biz bu hallardan danışırıq. Bunların yaranmasının elə ilkin olaraq belə izah edək ki, yaranma, funksional səbəblərdir. Bunlar funksional səbəblər, bizdən asıl olan səbəblərdir. Yəni, valideynin diqqətsizliyindən, televizor, telefondan daha çox istifadə etməsi nəticəsində uşaqların nitqinin diqqətdən kənarda qalması, nitq təmbəlliyinin yaranması uşaqların nitqinin olmamasına, yəni nitqinin ləngiməsinə gətirib çıxarda bilən ən başlıca səbəblərdəndir. Ona görə də, deməli, biz hər zaman valideynlərə belə tövsiyə eləyirik ki, uşaqların nitq inkişafına diqqətlə yanaşsınlar. Diqqətlə yanaşsınlar. Ülvi xanım, çox üzr istəyirəm. Baxın, artıq tamaşaçılarımız yazmağa başladı. Gözləyirik. Daha da aktiv olun, çünki bugün cavablandıracaq. Yazırlar ki, mənim oğlum 1 yaş, 9 aylıqdır. Nitq ləngiməsi var. Anlama qavranması yoxdur, diqqət əksikliyi var. Çox əsəbləşir, başını divara vurur. Mən yəni, əməli başda şoka düşdüm ki, uşaqda demək olar ki, reaksiyalar, hər şey pozulubdur. Reaksiyalar mən istəyərdim, bu tamaşaçı bizə bir daha yazsın ki, bəs siz 1 yaş 9 ayına qədər nə etmisiniz? Bəli. Burada nə kimi problemlər mütləq, var? Mütləq müayinələr olunmalıdır. Ən əvvəl uşaq həkimləri tərəfindən, nevropatoloqlar tərəfindən müayinə olunmalıdır. Əgər uşaq normaldırsa, heç bir orqanik problem yoxdursa, uşaqda deməli, burada ortaya çıxan davranışda olan problemlərdir, düzgün yanaşmamaqdır, uşağın nitqinə lazımi diqqətin ayrılmamasıdır. Bəs əgər bu digər problemlər, orqanikdə? Orqanik problemlər yoxdursa. Orqanikdə, yəni, hörməti tamaşaçı Ülvə xanım nəyə nəzərdə tutulur, nədir? Bəli. Bunlar, deməli, istər anabətlində, istər erkən yaş dövründə uşağın, deməli, uşaqda baş verən müəyyən travmalar, zədələr, sinir sisteminin müəyyən xəstəlikləri nəticəsində ortaya çıxan zədələnmələrdir. Bunlar hamısı ki, bu zədələnmələr nəticəsində də deməli nitq mərkəzlərinin hansısa bir nitq mərkəzinin pozulması və deməli sinir sisteminin təchizi nəticəsində tələffüzün, yəni artikulyasiya aparatı orqanlarının fəal iştirak etməməsi səbəbdir. Bunlar hamısı orqanikdir. Amma funksional səbəblər isə bizlərdən, böyüklərdən uşağı əhatə edən mühitdən asılı olan səbəblərdir. Səbəblərdir. Yəni hörmətli tamaşaçılar var, uşağın deyək ki, belə deyək də sinir sistemi ilə yoxdursa, mütləq müayinələr olunmalıdır. Müayinə zamanı isə ilkin olaraq uşağın eşitməsi yoxlanmalıdır. Əgər eşitmə normaldırsa, onda uşağın nitqinin müayinəsi aparılmalıdır. Çünki bunlar da mütəxəssis tərəfindən həyata keçirməlidir. Və belə bir deməli, fikri də çatdırmaq istəyirəm ki, ümumiyyətlə, nitq inkişafı fərdi xarakter daşır. Hər bir uşaq özünə uyğun olaraq inkişaf edir və onun da müqabilində müayinələr fərdilik xarakteri daşır. Yəni, uşaq müayinə olunmalıdır və o müayinə nəticəsində onun anlama qavraması hansı səviyyədədir, nitq hansı səviyyəyə uyğun gəlir, bunlar aydınlaşdırılmalıdır. Bəli, düşünürəm ki, tamaşaçımız üçün çox dolğun məlumat verdi Ülvə xanım. Elə problem digər tamaşaçı da varsa, yəni uşağında, bilin ki, bax, bunlar sizin uşağa da aiddir. Deməli, bir tamaşaçı yazır ki, mənim oğlumun 14 yaşı var, danışanda həyəcanlanır, tez-tez danışır, pəltəkliyi yoxdur, amma danışanda çaşır. Xahiş edirəm, məsləhət verəsiniz. Bu sürətli nitqin, deməli, Bəli. Sürətli nitq, biz burada nitq qüsurlardan danışıqsa, bunun adını da açıqlamalıyam. Taxilaliya adlanır. Taxilaliya adlanır. Deyəsən, o məndə də var. Bəzən tez-tez danışıram. Nitqin, deməli, biz ona da, lazım olan anlarda sürətli danışmağı bacarmalıyıq. Amma bu, daimi xarakter daşımamalıdır. Ona görə də çaşır. Bəli. Daimi xarakter daşıdığına görə, sürətli danışdığına görə artıq orada dil dolaşmaları ortaya çıxır ki, bunlar pəltəklik yox, kəkələmə sayılmır. Sadəcə olaraq dil dolaşmalarıdır. Nitqin sürətli olmasına gəlir. Bunu, bu isə nitqin belə ortada, yəni tam normala salmaq olar. Bizim normalda, deməli, bir saniyədə 9-10 fonem işlətməyimiz normal haldır. Əgər 9-10 fonemi bir saniyədə biz ondan artıq fonem işlədiriksə, yəni burada səs işlədiriksə, o necə test etmək olar? Məsəl üçün mən də düşünürəm ki, mən çox tez-tez danışıram və bəzən mən də çaşıram. Siz işlə əlaqədar olaraq baxam, tez-tez çatdırmağa çalışıram yarım saatdan görə. Qeyd etdiyim kimi, daimi xarakter daşıyarsa, hər halda və dolaşmalar daha tez-tez ortaya çıxarsa, bu artıq qüsur sayılır. Ona görə 14 yaşında bir yeni yetmədir artıq. Bu qüsur davam edirsə, düşünürəm ki, müraciət etməlisiniz və Xeyransa xanıma alo deyirik. Alo. Alo, bəli, Xeyransa xanım, eşidirik sizi. Salam. Salam, mən Ayşə Gördə salamlayıram. Təşəkkür edirik. Mən də bir sualım var.
Bəli, bəli, eşidirik. 3 yaş 6 aylıqdır. Bu uşaq danışmır. Çayını çox ağlıyor. Heç bir şey, mama, nənə, baba. Nə heç nə demir ki, nə çay verir mənə, nə su verir, nə yemək yiyir. Elə ağlamağına bildir. Yəni, bütün qatı göstərir. Yəni, adam da ağlıyor. Ümumiyyətlə, yatmır, yaxşı. Danışmır. Feyransa xanım, çox üzr istəyirəm. Nəvənizi, məsəl üçün, hər hansısa bir nevropatologa ən azından aparmışsınızmı? Hə, biz nevropatologa babamızı Musa qurdur. O malizə yaldı. Çox təşəkkür edirik. Dediniz, hansı həkimdirsə, o həkimə təşəkkür edirik ki, düzgün yönəldi. Burada çox önəmlidir. Görürsünüz, bizdə hər zaman psixologlar qeyd edirlər, logopedlər qeyd edirlər ki, ilk növbədə nevropatologa getmək lazımdır. Orada bəzi analizlər, müayinələr aparıldıqdan sonra. Bu çox önəmlidir. Mən ümumiyyətlə, işinin peşəkarı olan mütəxəssislərə, bu həkim olsun, psixolog olsun, polis olsun, ümumiyyətlə, işinin peşəkarlarına təşəkkür edirəm. Nəyə görə? Düzgün istiqamət çox önəmlidir. Bəli, biz təşəkkür edirik tamaşaçımıza da. Buyurun. Gərək ki, nənədən onu da soruşaydı ki, anlama qavrama nə vəziyyətdədir? Artıq 3 yaş, 6 aylıq kifayət qədər yaş var burada. Demək, burada Vəfa xanım, onu da qeyd etmək istəyirəm ki, bəzən valideynlər ona düzgün yanaşmırlar. Uşaqlarda olan davranış problemləri özü nitqin aşağı səviyyədə olmasına gətirib çıxardır. Çünki uşaq təlimə uyğunlaşmadıqca, bu kim deyir ki, mütəxəssis tərəfindən olsun, istər ana, ata, istər nənə, baba, yəni sözə qulaq asmadıqca, təlimə uyğunlaşmadıqca o uşaqda geri qalmalar daha çox ortaya çıxar. Daha da əsəb olacaq, daha da nitqi geri qalacaq. Öz fikrini ifadə eləmək istəyir, yəni ancaq öz dediyini eləmək istəyir, başqasına qulaq asmağı bacarmır, yəni verilən tapşırıqları yerinə yetirmir, bu da öz mənfi təsirini göstərir. Bu bir tək uşağı göstərmir. Bax, Xeyransa xanım, indi bilirəm ki, nənədir o uşağın əziyyətini çəkir, qayğısını çəkir. Amma bu da bir yerə qədərdir, əsəb bozuntusu yaranır. Onu da qeyd etmək istəyirəm ki, Vəfa xanım, yəni 3 yaş 6 aylıq bir uşağın valideynləri artıq narahat olmalıdırlar. Bu bir siqnaldır. Yəni onlar oturub gözləməli deyirlər. Bizim milli mentalitetimizdə belə bir tendensiya var ki, kimsə də 4 yaşında danışdı, 5 yaşında danışdı. Zamana buraxır. Zamana buraxır. Əksinə. Bizim bu çıxış eləməklərimizin məqsədi nədir? Valideynləri maarifləndirmək. Bunun məqamından deyirəm ki, yəni 3 yaş 6 aylıq bir uşağı artıq gözləmək gecdir. Çünki nitq inkişafı ləngiyir. Nitq inkişafı ləngidikcə də nitqin formalaşma dövrü başa çatır. Və biz psixologiya pozulur. Mənim özümə də şəxsən verilən suallardan daha çox budur. Uşaq məktəbə gedəcəkmi? Uşaq məktəbdə normal oxuyacaqmı? Gedə bilər, amma onun nitqi aşağı səviyyədədirsə, o oxuya biləcəkmi? Yəni onun üçün o etabı gözləmək lazım deyil. Deyil. Və mən də bir təlimə cəlb olmalıdır. Bəli, Ülvi xanım, yəqin siz də razılaşarsınız, tamaşaçılar da razılaşar. Mən bunu başqa mənada demirəm, yəni bunu başqa bir yerə yozmayın. Amma bax, bəzən görürük də, başqa kanalları müşahidə edirik, şükür Allaha ki, yəni indi internet, hər şey, dünya ilə əlaqəmiz çoxdur. Digər ölkələrin uşaqlarına fikir verirsiniz ki, onlar 4-5 yaşında, hətta 3 yaşında öz fikirlərini necə sənsiz izah edirlər, nə istədiyini bilirlər, uşaqların məntiqi, zeyni necə inkişaf edir. Bunu da hamısı bu nitqlə bağlıdır. Bu haqda danışacaq sponsorlarımız, məlumatları çatdıraq tamaşaçılarımıza. Deməli, proqramımızın sponsoru bilirsiniz ki, Unity Company şirkətinin Aminostil dərman preparatıdır. Aminostil əvəz olunan və əvəz olunmayan zülal kompleksindən ibarət preparatdır. Nevroloji statuslu uşaqlara əsəbilik, yuxusuzluq hallarında, iştah zəifləməsi, boydan geri qalan, immunitet, yaddaş zəifliyi, çəki defisiti olan uşaqlara, nitqin gecikməsi və kəkələmə, xroniki xəstəliklər keçirmiş uşaqlara, əməliyyat sonrası sağalma müddətində və bir çox xəstəliklərin müalicəsində uşaqlarla yanaşı böyüklərə də tövsiyə olunur. Qeyd edim ki, bütün apteklərdən reseptsiz əldə edə bilərsiniz. Aminostildən hörmətli tamaşaçılar nitq problemlərində, nitq qüsurlarına da istifadə edə bilərsiniz. Tam təbii tərkibli olduğu üçün düşünürəm ki, heç bir yan təsiri olmaz. Və elanlarımız var, davam edir. Bilirsiniz ki, bizim bölgələrimizdə filiallarımız çox uğurla fəaliyyət göstərir. Onlardan biri də Xaçmaz filialımızdır. Buradan da Xaçmaz filialını salamlayıram, əməkdaşlarımızı salamlayıram. Və qeyd etmək istəyirəm ki, Xaçmazda yeni ünvanımız açıldı. Filial yeni deyil, amma ünvan yenidir. Və elə bununla əlaqədar olaraq, hörmətli tamaşaçılar, artıq bir müddətdir başlayıb. Bizim aksiyamız var, fevral ayının 15-nədək bir həftə boyunca mərkəzin
Şəhərin yüksək ixtisaslı mütəxəssisləri tərəfindən sakinlər üçün ödənişsiz müayinələr aparılacaq. Yaş məhdudiyyəti olmadan psixoloji, pedaqoji və loqopedik narahatlığı olan hər kəs Logos'un təcrübəli və peşəkar komandasına müraciət edərək aksiyadan yararlana bilər. Ünvan Xaçmaz rayonu Nərimanov küçəsi 77A. Heydər Əliyev mərkəzi ilə üzbəüz yerləşir əziz Xaçmaz sakinləri və ətraflı məlumat əldə etmək üçün belə deyək, öncədən qəbula yazılmaq üçün 050 764 46 48 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və keçi dalıram digər anonsuma, amma gəlin alo deyək sonra. Alo, Vüsalə xanım, buyurun, eşidirik sizi. Alo. Bəli, Vüsalə xanım. Bağışlayın xanımlara, bilirəm. Buyurun. Mənim uşağımın 4 yaşı var, Down sindromludur. Aha. Demək olar ki, haradasa 3 ay narın psixoloji mərkəzində təlim alıb. Ad çəkməyək, bəli, aha, ad çəkməyək. Aha, təlim alıb. Hazırda da bir mərkəzdə təlim alıb. Aha. Demək olar ki, sözləri tək-tək deyir, amma cümlə qurulur. Neçə yaşı var, xanım? 4 yaşı var. Nə qədər vaxtı təlimdədir? Belə bir sual. Bir ildir. Əvvəldən çox gedibdi. İndi demək olar ki, adil kəsimədən 1 ildir. 1 il davamlı. Amma yəni 1 ilin nəticəsinə görə dediniz, yəni sözlər deyə bilir yəni, sadəcə. Sözlər deyə bilir. Loqopedin dediyinə görə də deyil, nitqində ləngimə özünün tənbəlliyinə Down sindromudur da. Yəni, hər halda valideyn özü bilir ki, öz uşağında hansı problemlərlə qarşılaşacaqdır. Yəni, bu sindromun özünə xas əlamətləri var ki, bunlar nitqdə özünü göstərir. Yəni, buna görə də... Biz Vüsalə xanıma təşəkkür edirik. Bəli. Mən Ülvə xanım çox üzr istəyirəm. Bu anonsu çatdırım. Vüsalə xanım, sizin sualınızı Ülvə xanım cavablandıracaq. Bəlkə elə başqa Down sindromlu uşaqlar varsa, onların da valideynləri dinləyərlər təbii ki. Və Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin təşəbbüsü və təşkilatçılığı ilə Azərbaycanda ilk dəfə loqopedik və defektoloji sahə üzrə beynəlxalq konfrans keçiriləcək. Konfransın məqsədi Azərbaycanda loqopediyə və defektologiya sahəsi üzrə çalışan mütəxəssislərin peşəkarlıq səviyyəsinin artırılması, bu sahə marağı olan şəxslərin nəzəri və praktiki biliklərinin genişləndirilməsi və nitq qüsurları olan insanların müalicəsinə diqqəti artırmaqdan ibarətdir. Konfrans zamanı verilən praktiki və nəzəri biliklər yerli mütəxəssislərin beynəlxalq standartlar çərçivəsində inkişaf etməsinə töhfə verəcək. Konfransda defektoloq loqoped Çiğdəm Ergün, yüksək ixtisaslı loqoped Jukova Alesya, professor, loqopedik problemlər üzrə müxtəlif kitabların müəllifi Yelena Arxipovna, Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin uşaq bölməsinin baş uşaq psixoloqu, klinik psixoloq Anara Quliyeva, Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin defektoloq loqopedi Ülviya Qurbanova bir çox maraqlı mövzularda çıxış edəcəklər. Ətraflı məlumat üçün 055 976 48 46 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və bu təbii ki, bax Ülviya Qurbanova da hal-hazırda bizim studiyamızdadır. Orada bilikləri ilə, təcrübələrlə sizinlə bölüşəcək. Bu təbii ki, daha çox defektoloq loqopedlərin maraqlarında olacaq bir şeydir və sertifikat alacaqlar. Tələbələr yararlana bilərlər. İstər valideynlər də yararlana bilərlər. Hə, valideynlər də gələ bilərlər. Nə gözəl. İştirak edən şəxslər, bəli, müraciət edə bilərlər. Və gəldik Down sindromlu uşaqlar. Yəni, valideynə, eləcə də bu xanıma və yaxud digər valideynləri nəzərinə çatdırmaq istəyirəm ki, Down sindromlu uşaqların özünə məxsus inkişaf tempi var. Yəni, bunlarda olan anatomik quruluşda olan qüsurlar uşaqların nitqində öz təsirini göstərir. Yəni, onlarda nələr, nitqdə hansı problemlər yaranırsa, onları qabaqçadan araşdırmalı, bilməlidir və təlimə nə qədər erkən başlasalar da onun uşaqlar, onların nitqi də bir o qədər inkişaf edə bilər. Yəni, burada tək bir il nəzərdə tutulmur, uzun müddətli bir iş prosesi tələb olunur ki, yəni, daha uşaqlarla erkən, nə qədər erkən başlansa, həm burada loqopedik masajların önəmli rolu var, həm də ki, təlimlər, yəni, anlama qavramanın... Davam etsin, yəni, Vüsalə xanım, davam etsin, erkən yaşlarda. Və bizim vaxtımız çox azdır, amma mən istəyirəm bu sualları səsləndirəm, çünki burada böyük insanlar yazıb. Biri yazır ki, mənim 26 yaşım var və kəkələmə yaranıb məndə. Yəni, kəkəliyirəm, kömək edə bilərsiniz. Bir də bir tamaşaçı yazır ki, bunun da 37 yaşı var. Qeyd edir ki, 5 yaşım olanda tibb bacısını görəndə qorxdum və ondan bəri kəkələmə yaranıb. Böyük insanlarda kəkələmənin ardından qaldırmaq olar mı? Belə bir, mən onu onsuz da eləyəcəkdim. Loqopediyada yaş həddi yoxdur.
istənilən yaş həddində loqopedik təsirlər mümkündür. Konsultasiyalar olunmaq şərti ilə mümkündür. Yəni, bunu heç siz mi edirsiniz, yoxsa psixolog? Bəli, loqopedlər. Loqopedlər edirlər. Yaş həddi yoxdur. Çünki biz yuxarı yaşlı insult keçirmiş afazik pasiyentlərimiz də olur. Yəni, heç bir yaş həddi yoxdur. İstənilən yaş həddində müraciət olunmalıdır. Aydındır. Və bir də, qısaca olaraq nit qüsurları haqqında danışmaq. Çox vaxtımız azdır. Bəli, istəyirəm ki, yəni, bu qüsurlar müxtəlif ola bilər. Yəni, bir qüsur yox, bir neçə qüsur paralel ola bilər. Ona görə də fərdi xarakter daşıdığına görə mütləq müayinələr olunmalıdır və ondan sonra araşdırılmalıdır ki, valideyn deyə bilər ki, mənim uşağımda hansı qüsurlardır, amma onu mütəxəssis mi deyir? Yəni, bəli. Ona görə də ilkin müayinələr mütləq aparılmalıdır və ortaya çıxan problemlər aradan qaldırıla bilər. Yəni, mümkün olmayan heç nə yoxdur. Bəli. Gözəl belə təcrübəli mütəxəssislərimiz var. Təşəkkür edirəm, Ülvə xanım. Buyurun. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin gənclik filialının defektoloq loqopedi Ülviyə Qurbanova studiyamızdaydı. Mən isə Mari Fərşinə qeybim üçün təşəkkür edirəm. Sabah yenidən görüşərik, hələlik.